Hörmətli izləyicilər, Ermənistan ona dəyən zərbələrdən dəhş çıxarmaq əvəzinə belə təəssürat yaranır ki, əksinə o zərbənin təsirindən vaxt keçdikcə nə dediklərini, nə etdiklərini daha da bilməz, idarə edilməz vəziyyətə gəlib çıxırlar. Azərbaycan son qisas əməliyyatı ilə rəsmi iravana və revanşistlərə göstərdi ki, Azərbaycan üçün onları kimin müdafiə etdiyi fərqləmir. Haqqımızı sonuna qədər lazım olan yerə kimi müdafiə edib, bizim olanı əldə edəcəyik. Amma görünür Ermənistan müdafiə naziri Suren Papikyanın pipi də əzilməsə, müharibənin 2 ildə onlara vurduğu ağır zərbədən xəbərsiz şəkildə yaşamğa davam edəcək. Bəliç Papiqyan Rusiyalı həmkarı ilə Moskvadakı son görüşündən sonra mətbuata geniş müsahibəsi zamanı bəlkə öz də hiss etmədən növbəti müharibənin anonsunu verib. Ermənistanın müdafiə naziri Suren Papiqyan Ermənistan İctimai Televiziyasının efirində geniş müsahibəsi zamanı müharibənin mümkünlüyü, müdafiə departamentində islahatlar və bir sıra digər məsələlərə toxunub. Fərari ordusunun rəhbəri Surendiyib. Yaxın gələcəkdə Azərbaycanla müharibə olmayacaq deməylə əslində rəsmi Yerevanın müharibə perspektivlərinə Bakıdan işıq tutulması üçün bir fürsət də yaratmış oldu. Belə baxanda Surend düz deyir. Ermənistanın yaxın gələcəkdə Azərbaycanla müharibə etmək üçün nə ən qordusu, heç ürəyi də yoxdur. Göründüyü kimi Ermənistan müdafiə nazirinin bu açıqlaması gözlənilənlərin əksinə olaraq sabitliyi, sülhdüən daha çox bir müharibə anonsu oldu. Yəqin Papikyanın bu açıqlamasını Qərbi, Amerikası, Ermənlilərin haşa yinə dərhal reaksiya verən dünya liderləri və beynəlxalq təşkilatlar da bizim kimi anladı. Biraz da konkretləşdirsək, göründüyü kimi Ermənistan Azərbaycanə qarşı ərazi iddiasından əl çəkmir. Azərbaycanın məcbur etmə siyasəti nəticəsində geri addım ataraq rəsmi Bakının tələbləri ilə müvəqqəti razılaşdığını etiraf edir. Çünki əksinin sonuncu qisas əməliyyadı zamanı hansı nəticələrlə yekunlaşdığı ən bariz nümunədir. O i̇sə deməkdir ki, bu gün Ermənistanın 10 noyabr üçtərəfli bəyanatla üzərinə götürdüyü öhdəliklər ilə bağlı atdığı addımların hər biri rəsmi Bakının diktəsi, təzqi, qətiyyəti nəticəsində gerçəkləşir. Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti nəzarət zonasındakı ərazilərdə qanunsuz erməni silahlı dəstələrindən təmizlənərək nəzarətə götürülən bu uzdağ və digər strateji yüksəkliklərlə bağlı əməliyyatlar da göstərdi ki, Azərbaycan bu addımı atmasaydı, sözgedən ərazilərin ordumuzun nəzarətinə keçməsi məsələsi hekayə olacaqdı. Veqiyanın yaxın gələcəkdə Azərbaycanla müharibə olmayacağı ifadəsindən bu da anlaşılır ki, Ermənistan tərəfi Azərbaycanla uzunmüddətli sülhə hazır deyil. Ermənlilər Azərbaycana qarşı növbəti müharibə hazırlığına başlayıblar. Lakin Azərbaycan əskərinin 44 günlük müharibə ilə Ermənistana vurduğu zərbə o qədər ağırdı ki, hərylar bunun təsirindən, fəsaddarından belə tez bir zamanda xilas olub növbəti müharibənin hazırlığına başlamaq gücünü özlərində görmürlər. Bu açıqlama özlərini dünyaya sülh tərəfdarı, bölgədə, regionda davamlı sülhün fədaisi kimi özlərini dünyaya sırımağa çalışan ermənlərin növbəti dəfə iç üzünün açılması, məkərlib planlarının növbəti ifşası kimi də xarakterizə edilə bilər. Belə anlaşılır ki, Azərbaycan xalqı və dövləti Ermənistanla münasibətdə köpəy ilə yoldaşlıq elə, amma çomağını yerə qoyma düşüncəsi ilə daim yaşamalı və anlamalıdır ki, Ermənlər imkan tapdığı fürsətdə revanş məqsədilə növbədə də Azərbaycan xalqına 30 il əvvəlki faciələri yaşatmaq niyyətindədirlər. Anlaşılanzdı ki, Azərbaycanə qarşı Erməni xalqı və dövləti heç zaman öz ritorikasından əl çəkən deyil. Əksinə, türkofobiya anti-azərbaycançılığı günü gündən daha ciddi şəkildə təbliğ etməyə və gələcək nəsillərə bu nifrəti aşılamaqdan bir an olsun əl çəkmək fikrində değillər. Prezident İlham Əliyevin vətən müharibəsində bir neçə dəfə dediyi fikirlər bu məqamda xüsusilə yada düşür. Dövlət başçısı Azqan hər çıxışında bəyan edir ki, biz Ermənistanla qonşuluq sülh şəraitində yaşamaqlıyıq. Çünki Azərbaycan sülh, sabitlik tərəfdarıdır. Amma Azərbaycan xalqı Ermənistanın xalqımızın başına gətirdiyi dəhşətləri heç zaman unutmamalıdır. Bəli, Papikyanın da dediklərindən belə başa düşülür ki, Ermənistanın tarix boyu Azərbaycanlıların başına gətirdiyi müsibətləri, fəciələri, terror əməllərini, soyqırımları unutması özünə qəsd olacaq, öz ayağına atəş açmağa bərabər olacaq. Çünki qarşı tərəf düşmənçilik siyasətindən əl çəkəcək kimi görünmədiyi azmış kimi, Azərbaycana, xalqa qarşı növbəti ağır cinayətlərin hazırlığına belə artıq indidən start verib Amma istər Ermənistan dövləti istər xalqı olsun, istərsə istər də regionda sabitliyə, sülhə qarşı fobiya sulan kənar üçüncü qüvvələr bilməlidirlər ki, Azərbaycan daha 1990-cı ilin əvvəlindəki Azərbaycan deyil. İstər ordusu, istərsə istər də xalqı göstərdi ki, ən çətin məqamlarda dövlətinin ətrafında bir yumruq kimi birləşib düşmənə ağır zərbə vurmaq, onu birliyimizin hesabına cəzalandırmaq gücündədir. 21-ci əsrin fərari ordusunun rəhbəri belə açıqlamalar etməmişdən öncə anlamalıdır ki, Növbəti müharibə planlarına kimi vəziyyət xeyirlərinə bir az dəyişə bilər, amma nəticə yenə də dəyişməz olaraq qalacaq. Çünki Azərbaycan xalqı artıq düşmənini də, dostunu da çox yaxşı tanıyır və bu mövzu və vətəndirsə son damla qanına qədər döyüşməyin nə olduğunu yaxın keçmişdə nəyin ki onlara bütün dünyaya göstərdi. Hörmətli izləyicilər, Laçının Ermənlərdən tam boşaldılıb Azərbaycanın yurisdiksiyasına keçməyinin artıq 3 gün qalıb. Bir sıra siyasi ekspertlər qeyd edirlər ki, Laçının boşaldılması ona görə mümkün oldu ki, bununla bağlı 2020-ci ilin 10 noyabrında Ermənlərlə razılıq əldə olunmuşdur. Onların fikrincə Azərbaycanın sülh məramlarının nəzarətində olan Qarabağın dağlıq hissəsində də analoji qaydada davranmaq cəhdi böyük gərginliyə səbəb ola bilər. Bu fikir doğrudurmu? Laçından sonraki hədəf nə olmalıydı? Yeni sabahaza danışan siyasi şərhçi Natiq Mir eləyir ki, 3 il ərzində alternativ yolun çəkilməsi müqabilində o ərazilərin boşaldılıb Azərbaycanə təhvil verilməsi əlbəttə ki, nəzərdə tutulub. Ona görə də bu proses az ağırlıqla keçdi. Ancaq digər məsələlər 5 il çərçivəsində baş tutmalıdır. Çevrilisiz artıq 2 il keçib. Lakin bu gün də irəli doğru zərcə qədər heç bir addım atılmayıb. Söhbət burada ondan gedir ki, Qarabağda yaşayan Ermənlərin Azərbaycan cəmiyyətinə inteqrasiya prosesi nəyinçi başlamayıb, hətta bu yöndə hazırlıqlar və siyasi bir fikir ümumiyyətlə müşahidə olunmuyor. Maraqlısı da burasındadır ki, bu məsələnin həll edilməsində əsas həll edici amil olan Rusiya sülhməramları prosesə maraqlı deyil. Ona görə də digər ərazilərin, xüsusilə də Xankəndi, Xocalı, Əsgərən, Xocavənd və Ağdərənin Laçın kimi Azərbaycanın suverenliyi altına girməsi prosesi birbaşa Rusiyadan asılan bir məsələdir. Bir iki evi və ya od məşəni yandırmaq, qısa müddətli dirəniş deməkdir. Bildiyiniz kimi bunun da nəticəsi sıfıra bərabərdir. Ona görə ki, heç bir müqavimət gücü olmayan ermənlərin bu məsələdə uzunmüddətli dirəniş göstərmək imkanları da mövcud deyil. Bu məsələdə yeganə ən böyük əngəl Rusiya faktorudur və əgər bu məsələ yaxın perspektivdə həll olunarsa, bu Azərbaycan, Rusiya, Türkiyə arasında həll olunacaq. Yalnız bundan sonra heç bir problem olmadan çox rahatlıqla həmin ərazilər Azərbaycanın idarəetməsinə keçəcək. Hörmətli izləyicilər, videomuzu sona qədər izlədiyiniz üçün hər birinizə ayrı-ayrılıqda təşəkkürümü çatdırıram. Bu cür videolarımızın əlbəttə ki, davamı olacaq. Bunun üçün kanalımıza abunə olun və bildiriş düyməsini aktiv edəyin, aktiv edin ki, növbəti videolardan da xəbərdar olasınız. Daha aktual ölkə və dünya xəbərləri ilə yenidən qarşınıza çıxacam. İndilik isə hələlik deyirəm.